Böyük qayıdış proqramı icra olunmağa başlayanda məcburi köçkünlərin öz doğma torpaqlarına qaytarılması prosesinə də start verəcəyik. Və burada da Yeni Azərbaycan Partiyasının üzvləri, fəallar ön planda olmalıdır, öz rolunu oynamalıdır. Çünki bu proses müəyyən zaman kəsində baş verəcək. Biz bir gündə, yaxud da 1-2 ildə dağılmış bütün şəhər və kəndlərimizi bərpa edə bilmərik. Ona görə burada ardıcıllıq əlbəttə ki, gözlənəcək. Bu barədə Prezident Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev partiyanın 7-ci qurultayındakı yekun nitqində bildirib. Bu ardıcıllıqla bağlı əlbəttə hesab edirəm ki, ilk növbədə ən ağır vəziyyətdə yaşayan məcburi köçkünlərə üstünlük verilməlidir. Çünki 300 mindən çox məcburi köçkün dövlət tərəfindən evlərlə, mənzillərlə təmin edilib. Onların məişət şəraiti yaxşıdır. Ancaq hələ də uşaq bağçalarında, yataqxanalarda və digər yararsız, yəni uyğunlaşdırılmış binalarda köçkünlər yaşayır və burada da sosial ədalətin gözlənilməsi üçün Yeni Azərbaycan Partiyasının fəalları öz rolunu oynamalıdır deyə Prezident vurğulayıb.